Aksakalımız burada iş başında. Hem şaşı kimi. Mehmet abi. Hamı, hamımız yaxşısız maşallah. Böyle pis görünmürsüz. Bayram indi qeyd edirik. Bayram kimdə? Biz özümüz özümüzü qeyd edirik. Bayram lazımdır bizə. Bəli, sizin həmişə bayram. Mən səkisə. Baxım, yəni sən düşürsən. Alaqada. Bir dənə mahnı qoş da. Sağ ol, Ayxət, sağ ol. Allah köməyin olsun. Həmişə satdım. O nə deməkdir, qardaş? Həmişə belə yeyirsin, elədir. Həmişə, həmişə. Bu viskidən də açı o. Hə. Ac qarına sonra vəziyyət pis, vəziyyət pis olar. Açma, yalandan fırlasma. Gəl bura görüb yalanla nə də, ayıb deyə, yalanla nə də. Üçmürsə, bunun ağzı nəfəs olur. Ama burası içən döyürəm deyə, aça bilmirəm. Soğuk, a nə olub indi dəmək? Bu su suyu var. Alaş dana su izliyor. Allah Allah. Bu ne kadar süzüldü üzerinde? Ha? Bu ne kadar süzüldü?